bir belə bu dövlətin pulu göyə sovrulub. Makaron ləqəbi qazanmış. Korrupsiyoner. Deməli hal-hazırda da cinayət işi, cinayət yenə də Biləsuvar rayon sakini Niyaz Məhmədov rayonun bayraq meydanının yalnız adının olduğunu bildirir. Rayon sakini bayraq meydanı üçün, eləcə də büdcədən ayrılan başqa xərclər üçün olan pulları yerli hakimiyyət nümayəndələrinin mənimsədiyini iddia edir. Salam, əziz Biləsuvarlar. Deməli, bura bayraq meydanı olub. Adı bayraq meydanı olub. Bura indiyə kimi bayraq sancılmayıb. Deməli, Biləsuvarın cənub hissəsində yerləşir və rayonun qutaracağında. Deməli, buranı seçiblər bayraq meydanı kimi. Buyurun, baxın, pis vəziyyətdədir və heç vaxt bayraq ucaldılmayıb. Bura, mənə deyilənə görə, bura ayrılmış vəsait. Bura ayrılmış vəsait. Həmin vəsaitə 6-7-8 nəfər arasında qaziyə ev dikmək olardı. Buyurun, baxın. Deməli, bu Mahir, həbs olunmuş keçmiş icra başçısı Mahir Quliyevin və onun ətrafına yığışmış və daimi təsdiqləyənlər, həbs olunan günə kimi onu tərifləyən adamları burada da büyümüş, zəhmət olur dırnaq arası. Bu boyda vəsait bura qoyulub və istifadə olunmayıb. Şəhərin meri o vaxtlarda və indi də həmin adamdır. Bir belə bu dövlətin pulu göyə sovrulub. Makaron ləqəbi qazanmış. Korrupsiyoner. Deməli hal-hazırda da cinayət işi, cinayət, yenə də cinayət əməllərindən əl çəkməyən Qabil Xəmmədov öz mafiyası ilə, bəzən deyirlər mafiyanı terrorla qarışdırırlar. Bəli, mafiya dövlət qulluqçusun müdafiə edən digər adamlar və qrup şəklində xalqa ziyan vuran adamlardır. Bunu hüquq şöbəsinin müdürü Qurban müəllimə deyirəm. Çünki o terrorla mafiyanı səhv salır. Məktubunda qeyd edir ki, mafiya başqa şeydir. Fərqi yoxdur, quldur dəstəsidir bu Nərimancad dəstəsi. Bu Biləsuvara zülm eləyirlər. Başda Qabil olmaqla və digər 18 nəfərsiz. Ayıbdır, otur nevizdə də bəstirin Biləsuvara zülm elədilər. Bu Qabil. Elə bir adamdır. Bunlar, mən istəmirəm bəzi şeylər danışam, tənqidi təhqir kimi qəbul edib, hətta başçının yanında hamını polis nədəliyir. Buna himayət ərək eləyən kimlərdir? İnsafız olsun, vicdanız olsun. Belə olmaz, bu boyda pul həmi dövlət büdcəsinə ziyan verib, həmi insanlara ziyan verilib. Axı, bu büdcə pulu niyə dağıdırsınız? Niyə siz şəristəsizlik eləyirsiniz? Axı, bu boyda şəristəsizlik olmaz. Bunu niyə tikibsiniz? Niyə? Niyə bu pulu bıraq əşdəmisiniz? Sağ olun.